Qədir gecəsi onun haqqında min gecədən daha xeyirlidir deyirlər. Dua gecəsi ibadət saatları. Duaların qəbul edildiyi gecə deyirlər. Bütün hikməti adında gizlənmiş mübarək gecə, Qədir gecəsi. Quranın nazil olduğu müqəddəs gün, adı Quranda keçən fəzilətli gecə. İnanclı insanların il boyu gözlədiyi, duaların qəbul edildiyi gün. Ramazan ayının 19, 21, 23-cü və bəzi ehtimallara əsasən 27-ci gecəsi Qədir gecəsi sayılır və Qədir gecəsində də insanlar səhərə qədər oyaq qalıb ibadət edir. Qədir gecəsi Quranın nazil olduğu gecədir. Ona görə də Quranla insan ünsiyyət tapır. Quran oxumaq bəyənilən bir əməldir. O gecə səhərə qədər dua etmək, təfəkkür etmək, özünü təftiş etmək bəyənilən bir əməldir və Qədir gecəsi Quranın buyurduğuna əsasən 1000 aydan daha xeyirli bir gecədir. Çünki bu gecə bəşəriyyətə son göndərilmiş kitab olan Quran-ı Kərim nazil edilib. Ona görə də Qədir gecəsini insan istərsə evdə, istərsə məsciddə oyaq qalaraq ibadətdə və düşüncədə keçirməlidir və Qədir gecəsi bütün dua edənlər bağışlanır. Müqəddəs kitablarda bu gecə ilə bağlı arzuların çin olduğu gecə dua gecəsi kimi ifadələr yer alır. Allah Quranda buyurur, həqiqətən biz Quranı Qədir gecəsində nazil etdik. Qədir gecəsi savab cəhətdən 1000 aydan daha xeyirlidir. Ramazan ayının son 10 gününün tək günlərinə təsadüf edən Qədir gecəsi İslam dünyasında Quran-ı Kərimin nazil olduğu gecələr kimi qəbul edilir. Qısası, insanı Allahdan uzaqlaşdıran nəfsi məğlub etmək və həyatın bütün hissəsində Allahın dəyərlərini, Allahın özünü, məhəbbətini birinci hesab etmək və bu cür yaşamaq, bu cür dünyasını dəyişmək kimi mühüm bir inancı aşılayan bir ibadətdir. Maraqlıdır ki, Qədir gecəsinin məhz hansı gün olduğu heç kimə məlum deyil. Din ədəbiyyatda bu günün əsasən Ramazanın 27-ci gününə təsadüf etdiyi bildirilir. İslam peyğəmbəri Qədir gecəsinin tam olaraq hansı gecə olduğunu bildirməmişdi. Ancaq siz Qədir gecəsini Ramazanın son 10 günü içərisindəki tək rəqəmli gecələrdə axtarın, buyurmuşdu. İlahiyyatçıların bildirdiyinə görə bu gecənin elə bir anı var ki, o anda edilən ibadət və dualar mütləq yaradan tərəfindən qəbul edilir. Müsəlman aləmində bu gecənin 1000 aydan daha xeyirli olduğu hesab edilir. Ona görə də inanclı insanlar bu gecəni dua və ibadətlə keçirir. Qədir günündə qədri bilinənlərdən olasınız.